Dostluk mərkəzinə də getdi. Heç bir şey yox, şərə gəlmədi. Baba da gözəl ana sevinç var idi. Dostluq mərkəzinə yolladılar keçən dəfə. Baba da blanka verdilər əlimizə. Bir xeyri olmadı. İndi də gəlmişik, mənası yoxdur. Sadəcə olaraq özüm də bilmirəm, söz tapmıram şey deməyə. Yəni bu hakimiyyət dəyişilməsə, yəni bu cəmiyyət düzəlməyəcək. Sosial durumdakı dindən dinə də ki, bahalaşma gedir. Prezidentin də qərarı budur ki, çörəyə az yiyin, sağlamlığa ziyandır. Nə gözəl. Toxunacdan nə xəbəri? Hər şeyə evin xası gedir. Nə dükan bilmir, nə bazar bilmir, nə şəhər bilmir, nə marşrut bilmir, nə metro bilmir, nə də maska bilmir. Hər bir cərməni edən kimdir? İlham Əliyev. Yəni İlham Əliyev bir nəticə çıxartmırsa, bir dəfə istifa versin, geçsin. Və bu millət üçün boğaza yığılıb. Yəni indi girdik içəri, heç bir şey ortada, yəni həll olunmur. Sadəcə mənasız. Sizə problem nədir? Problem deməz. Problem işsizliyimiz, problem sosial durumumuz. Göz qabağında da hər şey bahalaşma gedir. Məlum məsələdir. Dəyəmə hansı söz ifadə edək ki? Alıb, sizdə nə problem? Problemi göz qabağında. Keçən dəfə gəldiyiniz. Bəli, çıxdım oradan. Keçən dəfə də gəlmişdim. Bizə yola verdilər. Dostu mərkəzə yolladılar. Bu arada blanka verdilər. Ay, işləri, o şimdə hər bir olacaq. Gəlin bura görün, malik verdim. Gəlin bura görün. İndi də içərdən çıxın. İçəri gəmizim işimiz həll olacaq mı? Olacaq. Əmin deyilim. Bilmiyorum ki, çekeceksin de burada ne var ne yapayım.